Salam dostlar, dobry wieczór друзья, good evening my friends. Dostlar bugün həm Azərbaycan mətbəxinin, həm də Türk mətbəxinin təmlarından birini yiyəcəyik. Mənəmən. Biz pomidor yumurta deyirik, türklər mənəmən deyirlər. Yalnız türklər, yəni Azərbaycan pomidor yumurtasından fərqi ondadır ki, şirin balqar biberi də, yəni biber, yaşıl biber də içinə qatırlar, biz qatmırıq. Yenə də qoy Türk mətbəxinin yeməyi kimi təqdim edək, mənəmən və yaxud pomidor yumurta. Qızardılmış kartofla yiyəcəyik, kraxmalda qızardılıb, kartof kraxmalında xırt-xırtlı mayonezlə, içməyə də fanta içirik dostlar, başlayaq. Təndir çörəklə təbii ki. Dostlar, yadımdan çıxdı bir şey deyəm. İlk öncə gəlin necə hazırlandığına baxaq, seyredək. Ondan sonra davam edərik. Let's go. Pomidorumuzu yuyub hazırlamışıq dostlar. Bugün pomidor yumurta və yaxud türk dilində menemen pişirəcəyik. Kərə yağında dostlar pişirəcəyik. Yəni bitki yağında pişirmirəm. Proses gedir dostlar. Hələ ki pomidoru qoymuşam qızarmağa. Biz Türkiyə usulundan fərqli olaraq qırmızı biber vurmayacağım dostlar. Bilirsiniz Azərbaycanda pomidor yumurtaya biber vurmurlar. İnşallah bizlərə yaxşı alınacaq. Yumurtaları da hazırladıq dostlar. İndi bir-bir qıracağıq hamısını. Yumurtaları bir-bir qırdıq. İndi üstünə duz və qara istiot əlavə edib gözəl qarışdıracaq. Dostlar, pomidorlar yavaş-yavaş pişir. Ona görə indi onları yeyəcəyik. Yavaş-yavaş. Bax belə. Əzirik. Belə əzəndən sonra dostlar, rahat bir şəkildə üzərindən qabıqları da çıxardacağıq. Pomidorumuz artıq yetərincə pişib dostlar və hal-hazırda indi üstünə yumurta əlavə edəcəm. İndi isə gördünüz hazırlandığını, davam eləyək.
Tuzu azdı. Biraz tuzluyum dostlar. Akşam akşam bunu yüngül yemekte sayabiliriz dostlar. Üstü mayonez, altı ketçuplu da sar. Elimden tökülmesi yaxşıdır. İstedi dostlar. Gelin mikrofonu ben sinema takalım. Beli daha rahat olur. Duz dökək. Dostlar duz duzsuzdur. Böyle taftologiya ama doğrudan da öyledir. Bayağıdan duz səpirəm. 1 gram daha da gelmir.
Вкуснотища.
So sorry. I'm full now, guys. Я уже сыт полностью, друзья, потому что это вечер поздний. Так что не буду доедать картошку. Спасибо вам огромное за просмотр, друзья. Спасибо всем, кто ставит лайки и комментирует. Люблю вас, друзья. До свидания, до новых встреч. Bye.